Çinin aviasiya şirkətləri artan sərnişin tələbatını ödəmək üçün 2038-ci ilədək 7600-dən çox təyyarə almalıdırlar. Bu barədə Çinin aviasiya sənayesi korporasiyasının illik hesabatında qeyd olunur. Bildirilir ki, Çin şirkətləri növbəti 20 il ərzində 1460 geniş, 5160 dar gövdəli, habelə 1000 ədəd regional jet almalıdırlar. Proqnozdan da göründüyü kimi Çin aviasiya şirkətlərinin təyyarə parkında əsas üstünlüyü dar gövdəli hava gəmiləri təşkil etsə də, xüsusən xarici uçuşlarda istifadə etmək üçün indikindən daha çox geniş gövdəli təyyarəyə ehtiyac duyulacaq. Çində mülki təyyarələrin ümumi sayı ildə orta hesabla 5.2% artaraq 10 mini ötəcək. Nəticədə Çinin dünya üzrə mülki təyyarələrin sayındakı payı 21%-ə çata bilər. Qeyd edək ki, Beynəlxalq Hava Nəqliyyatı Assosiasiyasının qarşıdakı 20 il üçün hesabatında Çinin 2020-ci illərin ortalarında Amerika Birləşmiş Ştatlarını ötərək planetin ən böyük aviasiya bazarı olacağı bildirilib. Bu səbəbdəndir ki, dünyanın iri təyyarə istehsalçıları olan Airbus və Boeing Çin bazarında yarışa giriblər. Hazırda Airbus-un istehsalı olan təyyarələrin təxminən 20% Çin bazarında satılır. Bundan başqa, aviasiya şirkətinin 2008-ci ildən Çinin Tianjin şəhərində fəaliyyətə başlayan son yığım xətti Airbus təyyarələrinin Avropadan kənarda yığıldığı yeganə yerdir. Ötən il isə Çinin Zhoushan şəhərində Boeing şirkətinin yığım zavodu işə başlayıb. Çinin özü sərnişin təyyarələrinin istehsalında ciddi iş aparır. Belə ki, Çin Mülki Aviasiya Korporasiyası 2015-ci ildən dar gövdəli C-919 sərnişin təyyarələrinin istehsalına başlayıb. Standart uçuş məsafəsi 4075 km olan C-919, Airbus A320 və Boeing 737 təyyarələrinin yeni nəsli ilə müqayisə olunur. Korporasiya bu təyyarələri 2021-ci ildən istismara verməyə planlaşdırıb.